Gəncə şəhərində İmamzadə adlanan bir İmamzadədəyik və bu İmamzadədə çəkiliş etməyimizin səbəbi ondan irəli gəlir ki, yəni bu sahənin bəzi hissələrinə asfalt örtüyü çəkilib, bəzi hissələrinə isə asfalt örtüyü çəkilməyib. Və göründüyü kimi asfalt örtüyü yarıdan çox var, çox qismində isə asfalt örtüyü yoxdur. Məhz bu İmamzadənin demək olar ki, şəhid qəbri var. Bu şəhid qəbrinin dəri hissəsinə kimi asfalt örtüyü var. Asfalt örtüyü oradan o kənara yoxdur. O şəhiddir ki, məhz Rus vətəndaşı olan 2020-ci il oktyabrın 17-sində Gəncəyə atılan raket nəticəsində dünyasını dəyişən şəhid Quliyev Artur Ramiloğludur. Bu şəhid ki, dünyaya bəyan edildi ki, məhz bu şəhidi Putin öz vətəndaşını vurub. Həmən Putinin bəyan etdiyiniz ki, Putin öz vətəndaşını vurub, nədənsə bu şəhid demək olar ki, unudulub. Və bu şəhidin adı çəkilmir bəzən də. Və şəhidin qəbrinin yanına kimi asfalt örtüyü yoxdur. Və haqlı olaraq şəhid ailəsi narazılığını bildirir. Bu barədə qurumlara müraciət etdik və qurumlar demək olar ki, icra hakimiyyəti dedi ki, mənim səlahiyyətimdə deyil. İmamzadənin axundu Hacı Tahir deyir, mənim səlahiyyətimdə deyil. Bələdiyyə deyir, mənim səlahiyyətimdə deyil. Bəs görəsən kimin səlahiyyətindədir? Bugün bu şəhidə edilən hörmətsizlik nədən irəli gəlir? Axı bu şəhid dünyaya tanıtdığınız şəhiddir. Rus vətəndaşı. İkinci bir problem İmamzadənin ən böyük bir problemi bundan ibarətdir ki, hər dəfə bu İmamzadəyə gələn zaman yalnız burada adına günü, yəni 4-cü gün artizanların suyu gəlir. Bir də bayramlarda, məhərrəmlik aylarında. Şəhidin qəbrinin üstünü yumağa su tapa bilmədim. Keçən həftə də gəldim, yenə su problemi idi. Bu həftə də gəldim, su problemi idi. Demək, yolların bəzilərinə xırda asfalt örtüyü çəkilməyib, xırda daşlar tökülübdür. Yollar da çox bir bərbad haldadır. Yəni, bura yağış yağanda demək olar ki, gölləmə baş verir və maşının gediş-gəlişi problem yaradır. Bu torpaqlar da nədən verilir? Bu qəbirlər qazılır, qəbirlərdən çıxan torpaqları, bax bu yamaq yerlərə tökürlər ki, yol düzbədüz olsun, problem olmasın. O da bir müddətdən sonra həmən torpaq yatır və yenə çökəklər əmələ gəlir. Sadəcə olaraq xırlar tökülüb. İmamzadənin demək olar ki, giriş hissələrinin, bəzi hissələrini asfalt örtüyü çəkilib, amma bu orta hissələrdə, görünməyən yerlərdə asfalt örtüyü yoxdur. Necə ki, şəhərin mərkəzinə asfalt örtüyü ilə hər bir yerini, küçələrini asfalt örtüyü ilə təmin edirlər ki, devlətin rəhbəri gələndə görsün ki, Gəncədə abadlaşdırma işi gedibdir. Qalan hissələr isə, gözə görünməyən yerlər isə bax beləcə qalır. Bu da sizin şəhidə etdiyiniz hörmət. Çox sağ olun məmurlarınız. Sizinlə TTV kanalının əməkdaşı Gülnarə Əli qızı Mətləb Həsənli idi.